Məhz Bakı metropoliteninde səhər saatlerinde bədbəxt hadisə baş verdi. Belə ki, Memar Əcəmi stansiyasında səhər saat 8-in yarısı məhz 50-60 yaşlı qadın sərnişin vəziyyəti pis olur və metro stansiyasının yoluna düşür və həmin an dərhal metropoliten işçiləri tərəfindən yüksək gərginlik aradan qaldırılır və təcili tibbi yardım əməkdaşları cəlb olunur əraziyə və onlar həmin şəxsi məhz stansiya yolundan çıxardırlar və ayın etdikdən sonra bəlli olur ki, məhz həmin şəxs artıq dünyasını dəyişib və dünyasını dəyişdiyi üçün də müvazinətini saxlaya bilməyib və həmin yola düşübmüş. Qeyd edeyim ki, artıq şəxs oradan çıxarılır və aidiyyatı qurumlara təhvil verilir. Və digər bir mövzu Hüseyin Burus, bəli, bugün, yəni 14 dekabr tarixindən 15 dekabr tarixinə keçən gün, yəni saat 1 saatda artıq olaraq metro daha artıq işləyəcək, yəni saat 1 tamama qədər fəaliyyət göstərəcək. Bunun isə səbəbi məhz Qarabağ futbol klubunun oyunu baş tutacaq. Bu da Topik Bəhramov adına stadionda baş tutacaq ki, məhz o da Gənclik metro stansiyasına yaxın olduğu üçün məhz Gənclik metro stansiyasında da gücləndirilmiş iş rejimi fəaliyyət göstərəcək. Ancaq metropolitenin bir saat artıq işləməsi bütün stansiyalara aiddir və qeyd edeyim ki, əgər lazım olduğu təqdirdə də stansiyalara əlavə qatarlar da buraxılacaq. Bizim çatdıracağımız informasiyalar hələlik bundan ibarətdir. Sözü yenidən siz ötürürəm.